Sentyabrın 13-ü çətin relyefli dağlıq ərazidə hərbi nəqliyyat vasitəsinin qəzaya uğraması nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Əliyev Talih Salih oğlu, Həsənov Elgün Elşad oğlu və Namazov Nihat Kamrəddin oğlu həlak olub. Bu barədə Xəbər Studiya Müdafiə Nazirliyindən məlumat əldə edib. Müdafiə Nazirliyinin rəhbərliyi bədbəxt hadisə nəticəsində həlak olan hərbi qulluqçuların yaxınlarına və əzizlərinə dərin hüznlə başsağlığı verir. Allah rəhmət eləsin. Faktla bağlı araşdırma aparılır.